Düzbucaqlı üçbucaqda katetlərin kvadratları cəmi hipotenusun kvadratına bərabərdir. Bilən var mı? Hə? Nədir o? Maşallah, maşallah. Pifagor. Mən bunu bu rəsmini öyrənməmişəm. Mənim o 4 il başım atam onu drellə otuzdurub. Evin tək oğluydum, nəfəsimi kəsir, deyil məni? Pifagor öyrəndin? Pifagor, evin tək oğluyam, niyə məni öldürürsən? Hələ bunu öyrənmək cəhənnəm, bunu isbat eləmək lazımdır. Öyrənməklə iş bitmir yəni. Nədir? İşə bax. Evə qonaqlar gəlib, qonaq da gələndə nətər sevinirdim ki, bugün çərtdim, şükür Allah, bugün yəqin ki soruşmaz. Oturdu, aş gəldi, aşı götürən kimi, ay Pifagor öyrəndin. Zəhər eləmə, dayatı, zəhər. Ver, ver get Pifagor öyrən. Elə öyrəndim ki, bu sənə gələcəkdə böyük şanslar verəcək. Bu Pifagor belə bir şey deyil, əzbərlə bunu öyrən, isbat elə, öyrəndim də isbat da elədim. Bir gün məktəbdən gəlirəm, dərsdən, avtobusdan, yox bir Lamborghini ilə. Avtobus gəlirəm və əlim atdım ki, baya pulu yoxdur. Yəni bunu mən bilirdim, pulu yoxdur, prosta vitsin. Hamımızda var o, yəni. Oy, pulumu unutmuşam, bilmirdin ki, unutmuşsan, kimə gəlirsən? Hə, əlim atdım ki, yoxdur, bizə də bir iki dayanacaq qalıb. Dedim, Pifagor, Allah sənə rəhmət eləsin. Məni burada vəziyyətdən çıxartmasan, mən səni niyə öyrəndim ki? Özümü yavaş-yavaş verdim şoferin yanına ki, amma həqiqi çox, bütün marşrut şoferləri elə deyil, bildiyiniz kimi. Çox qanacaqla mərifətli oğlan dinlədi məni. Dedim ki, olar mı bir söz deyim, bunu mən deməmişəm, Pifagor deyib. De. Dedim, düzbucaqlı üçbucaqda katetlərin kvadratları cəmi hipotenusun kvadratına bərabərdir. Nətər? Düzbucaqlı üçbucaqda, qardaş, katetlərin kvadratları cəmi. Yəni, Astonovkaya hələ xeyli vardı, sağlaq qardaş, ənə gicliyizdir. Pulun yoxdur. Bilir, pulum yoxdur. Pulu yox. Böyük biabırçılıqla məni Astonovkadan qabaqda düşürdülər. Heç bir ata əsgərlikdən oğlunun gəlməsini o səbirsizliklə gözləmir ki, mən atamı elə gözləyirdim, işdən gəlsin. Gəldim, dedim, məni niyə öldürürsən? Bunun bir dənə avtobus şoferinin yanında hörməti yoxdur. Şofer, 3-4 ildir mənim nəfəsimi kəsirsən, hayata. Nə mən öldürürsən, hayata? Və həqiqətən də şans, şans, şans. Bunu hər birimizə arzu eləyirəm. Bu günlərim kimisə maşında, xarici maşında görüb elə, ay, bəxtə bax, ay Allah, bəxtə, biz də bax, biz sürənmərik elə şey. Amma pozitiv yaşasız inanıram ki, olacaqdır. Çünki bu tarixdə qalmaq çox maraqlıdır. Yəni, bunlar, bu insanlar, şəxsiyyətlər qalıblar tarixdə. Tarixdə qalmaq önəmlidir. Ümumiyyətlə, yaşadığımız həyat bu imtihandır. Yəni, bizim yaşadığımız həyat imtihandır. Yetər ki, bundan sonra, haqq evinə qovuşandan sonra arxamızda bir izimiz qalsın. Amma adam var ki, çox qorxur ölümdən. Yəni, tutunub, yapışıb. Həyat deyir, hə də, bəsdir də, day. Bəsdir də, 72, 73, vurmusan, bəsdir də. Yox, onu görmüşəm. İnandırım sizə, 75 rahat var, qaçır. Tezdən qaçır. Sağlamlıq, mayka, şortik. 75 yaş, qaçır. Sümük qabağa gedir, ət dala. Ət dala gedir. Qaçır, hara qaçırsan? Sənin qaçan vaxtındırmı? Ay, yığ uşaqlarını başına, onlara bir nəvələrə nəsihət ver, oğlum, bunu elə, bunu elə, bunu. Ağsaqalı tutanmırsan ki, ağsaqal, ay ağsaqal, bir dənə dəvətnamə verəsən ki, gəl bizim toyda açılış elə də, ağsaqqal kimi. Nə olar ki? Onun işi ancaq olur ki, ağsaqqalda qaçırsansa, qaça-qaça oradan bir çörək al gəl. Başqa mən, ona nə buyurasan? Ona görə məncə qorxmamaq lazımdır. Çünki hər kəsənin alnında bir yazı var, o yazıdan da kənara heç vaxt çıxmaq mümkün olmayacaq. Və bu mövzuya toxunmuşkən onu deyim, o günlərim yanımda olan bir hadisədir, yəni qardaş neyniyir? Mövzuya baxın. Qəbirstanlığın böyründən keçib, ay, söndür, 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 söndür. Günahdır qəbirstanlığın. Yəni, bilirsiniz də bunu. Günahdır qəbirstanlığın böyründən keçəndə, hə, dedim, hə, nə olar, lap yaxşı. Və dünən gecə saat 3-də, 4-də bum, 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 bum. Camaatın dirisinə hörmət qoymursan. İndi ölülərə hörmət qoyan çıxdın, qardaş. Bu məsələlər var. Gecə saat 5-in yarısı, səhər açılıb bir də görsən biri ana mahnısına qoyub, dağırır. Nömrə qışqırır, nömrənin səsi evə gəlir, maqnitofonunu demirəm hələ. Ana, ana muğamı. Sən bilmirsən, yəni ananı təmsil edir ki, mən anamı bu qədər sevirəm. Narahat ol, balkonlardan da anana rəhmət oxudular. Arxayın. Arxayın. Əslə bax. Mən səni bu qədər sevirəm, ana, 40-a kimi. Ver. Ay Allah, ay Allah. Çox maraqlı yanaşmalarımız var. Bir də yəni o inanır ona ki, yəni mən doğrudan da yəqin ki çıxıb deyirlər ki, halal olsun belə evlada ki, bax bu qədər bu cür gözəl evlad böyüdü falan. İnanclarımız da bizim yəni saymaqla qurtaran bir şey deyil. Nə qədər sayırsansa qurtaran bir şey deyil. Çoxdur inançlarımız. İnançlardan birini deyim mi sizə? Elə qəbirstanlıq mövzusu açılmışkən. Biri qəbirstanlıq, o birisi, oy nə qarsan? Oy, oy, nə elədim? Vay düşdü, vay düşdü. Qoy ayağının altına, 3 dəfə, al ağı, al ağı, al ağı. Bu nədir ki? Bu nə anlama gəlir ki? Oradan kimsə səni güdürmü? Biri baxır, biri də yanında binokldan gözləyir. Bura bax da o. Dəsən hə. Barmağı dişlədi. Yox. Adını yaz. Vəssalam. Belə qorxu içində yaşamaq, belə inanc olmaz qardaş. Bu hardan yaranıb, necə yaranıb bilmirəm. Rayona gedirik, şoferin elədiyi duaya baxın yəni. Ziyarətgahın böyründən keçirdik, biraz astara yavaş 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 yavaş. Manda bozadı söndürdü sözsüz ki. İnşallah sağ salamat gedək, gələk, pulumuzu verək, getdik. Yəni, mən pulumu verirəm, burada söhbət yoxdur. Amma gedək rayona gələk sonra. Nəqdi verərəm, bir də yolda hadisə zad olar, mən pulumu kimdən alacam? Bu nə yanaşmalardır, bu nədir? Həqiqətən həddindən artıq, yəni dostumuz vardı, İraq-Iraq evdən işdən avtonəqliyyat qəzasına uğradı. 12 paduşka asıldı, gözünə qara tikan kolu çıxartdı. Asmışdı məni qorusun, güzgünün altından. Ay, bunun gözü çıxır, bu nətər olur, 12 paduşkanın içində göz çıxar, qardaş. Bu ən çox məşhur inançlarımızdan biridir yəni. Şayət ora bura Almaniyadan adam gəldi, müəyyənləşdirəcək qardaş, bizlik bir şey yoxdur. Bu boyda kol asmışsan oradan, basıb gözünü çıxardacaq da bəs. Nə yazmısan onu? Özünü qorumaqdan ötürü çayda köpük məsələsi var. Bilirsiniz. Demə, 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 mənimdir, demə, demə. Demə, mənim çayımdır. Ala, götür süt başı var, götür süt başı. Ona görə rayonda heç kimin başında tük qalmayıb, bölgələrdə. Nə varsa elə bir balaca şəhərdə qalır. Boşluq olan sözsüz ki, bu hamıya aid deyil. Otururlar çayçıda, 20 qəpik boy boyda çaylık. 3 stəkandan sonra öldü, dolda xımədə, çay belə sürlər. Şırrrr. Orada kəv, götür yağ başı var, götür yağ başı, düzələcək, hər şey düzələcək. Nə düzələcək, qardaş, düzəlməyəcək. Sonra belə bir şey var, hər məhlənin özünün bir ağır ayaq adamı var. Bilirsinizmi onu? Elə bir inanc var. Ağır dayağı. Qabağıma çıxdı qaydaya, getmə, getmə. Hər məhlədə var o adam. Genə çıxdı qabağıma da, Allah xeyir eləsin zat. Amma belə onu başqa bir variantında fikirləşiblər ki, o adamı gördün, nə edirsən? 3 dəfə sağa tüpürürsən. Arada ona gülürsən ki, şübhələnməsin. Dalında 3 dənə sola. Sonra bir dənə maraqlı şey var ki, 3 dəfə yerində fırlanmalısan, o var. O nə, fırlanırsansa evə getməlisən, bə niyə qayıtdın? Fırlanırsansa evə getməlisən, 3 dəfə, amma o görməməlidir, görsən ki, yaxşıdır. Sonra bir dənə reski dala salto vurursan, Kamil abi. Şübhəyə də oturub qalxırsan, bir şey, qorxu getdi yəni. Qutardı bundan da, hara qutardı qardaş? Yəni o adam səni tutub deməz ki, qardaş, məni görəndə niyə şpaqada oturursan sən? Niyə fırlanırsan, nədir dərdin? Qanqarasılıq olar arada. Belə bir deyim də var hətta. Dostumuzun maşını var idi, ayaq altına, vallahi billah olmuş bir şeydi, təzək düzmüşdü. Ayaq altına təzək. Yəni, maşını açırsan, bu nədir? Deyir, onu özüm yaratmışam ha bu havanı içərdə. Göz sındırıram, göz. Dedim, ha, özünün gözün çıxarır içərdə sənin. Bu bu havada. Rayona gedirəm, deyir sabah. Rayondaşların gözü bilirsən nədir? Nədir ki rayondaşların gözü? Əlavə generator zad qoyublar. Normalli gözdür də. Göz gözdür də. Çoxdur yəni, həddindən artıq çoxdur. Belə bir şey var. Əl qaşındı. Əl qaşındı, pul gələcək. Gözəl. Sağda nə olur inşallah? Sağda gedir, solda gəlir. Aha. Solda gedir, sağda gəlirsən də. Siz elə inanmısınız. Xeyrin görün inşallah, amma əsas material var. Onu bir adamla dəqiqləşdirməyə adam yox deyir ki, kimlə dəqiqləşdirəsən ki, bu sağdır, soldur, mən təmiz qarışdırdım. Ayaq, hansısa ayaq qaşınanda harasa gedirik. Hansı olur? Sağ olanda gedirsən, hə. Sol olanda gedirsən. Hərbi xidmətə gedirsən, yəqin. Sağdan olur bəs? Sağda qayıdırsan? Sağ qaşında gelirsən, sol qaşında getmirsən. Yəni özündən asılıdır da, baxır qaşınmağa. Evdə damaşniklər dalbadal düzüldüsə, damaşnikdəki neçə adı var onun, neçə? Bilən var, damaşnik, tapşqa, şəpşəpi, şapşup, çəkələk, sürütmə. Bir dənə normal adı yoxdur ki, qoyasan üstünə, geyəsən ayağı var. Üst-üstə durdusa şərə düşərsən, əli belə qoyma, belə dayanma, belə dayanma. Belə. Və mən neyniyim, nə tər eləyim? Haradasa nəsə duranda onun bir zivili çıxır yəni. Çox evdə qablar dalbadal düzüldü, harasa gedəcək inşallah. Belə də şey var, ha? Qonaq gəlir, sizdə elədir. Yox, mən bir iki dəfə Meksikaya da getmişəm, ey qablarla. Nə danışırsan sən? Çoxdur, həddindən artıq çoxdur yəni. Bu bilirsiniz hardan gəlir bizə? Düzdür, vaxtı keçibdir, yəni bayrama görə demirəm. Novruz bayramı məsələsi var. Yəni bizim ən böyük bayramlarımızdan, yəni millət olaraq qeyd elədiyimiz bayramdır. Orada nə qədər inanc var. Nə qədər inanc var. Xanımlar gözəl bilərlər. Eləmisinizmi onu? Hə, üzük istəkən. Sən işləyib edirsən bir yerdə. Maşallah, sən ancaq elə bu işlərlə məşğulsan. Əli belə qoyanda belə olur, belə olur, belə olur. Şəpit atanda belə olur, orata da belə olur. Üzük məsələsi var ki, xanımlar hamısı eləyiblər. Eləyin, amma əyləncə kimi eləyin yəni. O stəkanın böyründə nə ürəklər dayanıb, biləsiniz. 18-də oturub 46-da tatap keçindi. Dayanmır, üzükdür də, üzükdür, gedir gəlir. Qulaq pusma var. Qulaq pusma, açdın qabını. Nə lazım qardaş? Bayramımız mübarək. Sənin də yer getişiklə məşğul ol, hə. Bayramımız mübarək. Bayrama bax. Papaq atma, qəşəng çalırsan, ha, zəhləşər, nömrə verərsən. İki barmaqla da birindən nətər olur o zarafatsız. Mən həqiqətən əmələ gəlmir. Mən futbola zə gedəndə barmağımı başqasına verirəm ki, qardaşım, mənim də adımdan filə getsin. Papaq atmaq var. Papaq. Bir yap düşdü, gördün nətər qaçdı. İki şəkər buraya görə papaq atarlar qapıya. Papaq. Söhbət papaqdan gedir yəni. Çox dəyişikliklər olmalıdır məncə. Bir də məni ən çox yandıran bizim bu personajlarımızdır. Yəni əvvəl bilmirdim, sonradan yəni o adamlar var həqiqətən də bugünkü gündə çox təəssüf ki, yarış atı kimi baxır həyata. Belə yəni böyür yoxdur, ancaq qabağa, ancaq qabağa. Amma biraz bizim gözümüz açıldı inşallah ki və baxdıq gördük ki, dünyadakı bütün bax bu bayramlar var, onların simvolları var. Məsəl üçün bizə ən yaxını olan Şaxta Babadır, düzdürmü? Yəni Şaxta Baba nədir? Yəni uşaqlar hamı ona inanıb yəni. O bizə hədiyyə gətirəcək. Ala bu sənin, bu sənin. Bizimkilər nədir? Keçə ilə gözəl. Ye, ye, yığır, yığır. Biraz şəkər bırafaklama ver, bunu toyun edeyim. Ya bu nə də qurtarın da bunu da qardaş. Bunu uşağa 2 dənə ildə bir dəfə gəlir səni. İldə bir dəfə gələn adam nəsə şəkər bura istəyər. Uşağa bir dənə şəkər bura ver, gəl buyurun pulunu verin də. Şaxta babaya da vermirik ki, yox, hamısına veririk də qardaş. Olmadı ki. Və həqiqətən ən çox gördüyüm şeylərdən birini deyim mi sizə doğrudan da bu qurbanlıq bayramlarında insanların yəni həyatda hər işlərlə məşğul olan insanlar var. Sözsüz ki, yəni hamısının adı insan, adam, hər işlə məşğul olan adamlar var. Amma o qurbanlıq bayramı ki var, qadasını alaram və yaxud da hansısa bir hüzrə filan gedəndə insanlar çox məsum olur. Çox məsum. Yəni, nömrəsini axtardığı xanıma həmən günü bacı deyən var. Bacım. Anam buyurun, bacım buyurun, sizdən sonra, əstağfurullah, buyurun, bacımıza, yəni bilir ki, həmən günü nəzarət var, güclü nəzarət var. Yəni, nənənin qolundan tutub açıq havada yol keçidən adam arada bir yuxarı baxır ki, yəni bunlar qeyd olunur da, yəni. Ayda, nələr var, nələr bizdə, vallahi. Elə bir şey, yəni bir gündən bütöv yuyuldu. Adam var ki, svetoforda 20 qəpik verən kimi xeyli rahatlayır ki, vəsə, qurtardı bundan da. Hara qurtardı, işlər var orada. 20 qəpikdən nə eləyə bilərsən, heç nə. Sonra bir üzərlik məsələsi var bizdə. Bəh, bəh, üzərlik, nə üzərlik? Üzərliyin belə bir şey var, o toyda zətdə daxır vaxtda düşüb edə, bəh. Bəh, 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 bəh. Ah, maşallah, ay, maşallah. Yaxşı imkanlı adamların başına bir 6 dəfə fırlayırlar. O birisi qalıb orada, o birisi onun iyin udur, ağırlığın udur. Bundan ver, 2-3 manat. Yəni 150 gün ağlayan olsa özünü ağlayır. O niyə dağda bitir? Gələr şəhərin mərkəzində bitər də. O bilirsən dağın döşündə belə bitir, belə böyle də. Üz aşağı baxanda ürəyi bulanır onun. Biz gör nəyə inanırıq? Yəni inanca bax, quşa. Yəni quş sözünün özü hələ bizdə normal qəbul olunmuyor. Tələsmir. Quşun zibilinə inananlar var. Hara işte bərəkət gəl, dəymə, bax, bax, bu nə də, bu nə də. Ah, hə, yuma, maşını yuma, şüşə də bax, belə, belə. Şotkanın suyun vurmur ki, yox, bunun axırında nəsə var. Heç nə yoxdur, heç nə. Özünü özü valladırsan. Bir iş adamı vardı, ağaçlara 2-3 dənə quş yuvası düzəltdirdi, altını da boş saxlayırdı. Silahsı gəlib saxlayırdı, altında baxır. Görün nə qarsınız. Biraz vəziyyət var, vəziyyətdən çıxmağa görə. Sonra da o boyda adam çıxdı o yuvaları dağıtdı ki, məni gördünüz qəbiz oldu. Verilişimizin sponsoru Pur, tam təhlükəsiz bitki mənşəli göz damcısıdır. Pur, diskomfort əleyhinə olan bir vasitədir. Apteklərdən 2 növdə pur maraqlana bilərsiniz. Monodoz və multidoz. Monodozun ən böyük üstünlüyü ondan ibarətdir ki, Azərbaycanda həqiqətən də analoqu olmayan konservantsız göz damcısıdır ki, 0 yaşdan etibarən hətta körpələrə belə istifadə etmək böyük fayda verir. Və purun başqa bir özəlliyi də ondan ibarətdir ki, bütün insanlarda hal-hazırda təəssüflər olsun ki, çox insanlarda gözlərində zəiflik olduğu üçün optik linzalardan, hətta gözəllik üçün başqa cür linzalardan xanımlar istifadə edirlər. Bunun özəlliyi ondan ibarətdir ki, məhz konservantsız olduğu üçün, bitki tərkibli olduğu üçün linzaların da üzərinə tökmək olur və bunun da həqiqətən gözlərə böyük xeyri var. Linza istifadə edirsinizmi? Xeyr. Hə? Siz istifadə edirsiniz. Hətta linzaların üzərinə belə tökmək mümkündür. Yəni o da var. Tam təbii tərkibli olduğuna görə heç bir zərəri yoxdur, əksinə xeyri var. Bütün apteklərdən, əczaxanalardan soruşa bilərsiniz. Buyurun, zəhmət olmasa. Yavaş gözü çıxardır, sonra ehtiyat. Hamısını yox, 1-2 damcı bəs edir. Təşəkkürlər. Gəlin, bunu da elə hədiyyə verim sizə. Yavaş-yavaş gözlərinizi nurlandırarsınız. Buyurun. Odur ki, gözlərimizi purla mütləq qoruyaq. Təşəkkürlər. Pur tam təhlükəsiz bitki tərkibli göz damcısı.